Danslı qızım gəlsin, dostu qızım gəlsin, qızım hamilə. Gəlsin diyorum. Mənim o qədər incə-mincə qızımdır. Güzelim mənim. Deyir doktoruna al ola biləcəm. Mən hamilə. Xruplu, incə-mincə. Təbrik edirəm qızım, inşallah. Əliniz ucuzda qalsın, xeyirliyə. Otur görüm. Revmatizm, nə bilim, nələr, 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 nələr. Otur. Orada revmatolog, burada mən. Orada revmatolog. Otur qızım, otur. Təbrik edirəm. Hamımızın sevinci mənim sevincimdir. Hamımızın uğuru Diliniz sevinci. bəsdir də doktor. Diliniz müalicə edir hər şeyi. Çox Allah sevindim. kömək Sən olsun. dün axşam testin gəldi, Tərana xanıma qatmışam. Təşbih sənə kim hamilə qalıb ki? Değil mi, balaca qız gəlir, değil mi? O hamilə qalıb. Çox şükür inşallah. Gözü də olsun görəsən. Əyləşsin. Deməli, testimiz qəşəng göstərdi. Bir dənə xəqi analizi göstərdi. Bu hep qol oldu. Şeydir, testim göstərdi. Bir dənə xəqi verib dinamik inkişafına baxacağam. Bir dənə UZI də salım görüm, matkada arxayın onu görüm, artıq minüsdə olmalıdır. Matkada qəşəng görüm, vəsyo, keçdi karantin rejimi. İndi şimdi deyirdi filan filan gün cinsi əlaqələr folikulometriyadır, folikulumuz bəbəmizdə. Filan gün UZI da getdi 8 həftəyə qədər karantin. Yaxşı, inşallah sağ salamat qızım.